Azərbaycan Pediatriya Cəmiyyətinin təşkilatçılığı ilə 2 mart tarixində Şahdağ Mountain Resort Qubada Quba Qusa Regional Konfransı keçirilib. Bu bölgələrdə fəaliyyət göstərən pediatrların aktiv iştirakı ilə baş tutan tədbirdə pediatriyanın regionlarda inkişafına töhfə verən çıxışlar edilib. Sağ ələ, yəni preduktal olaraq sağ ələ və ayaqlardan sol diyasof fərqi yoxdur. Proplar bağlanır, oksijen saturasiyasına baxılır bunlarda. Konfransda hazırda pediatriya sahəsində aktual olan mövzular müzakirə edilib. Tədbirin əsas məqsədi barədə Azərbaycan Pediatriya Cəmiyyətinin sədri Erkin Rəhimov danışıb. Bugün bizim bu ilin ilk regional iclasımızdır. Regional iclasımız Quba-Qusar, yəni bizim şimal zonanı əhatə eləyir. Həkimlər bu zonada olan həkimlər bu tədbirə qatıldı. Bugün çox aktual mövzuları müzakirə edilir. Əslində, keçən ilki mövzulardan fərqlidirlər. Bizim belə bir qərarımız oldu. Regionlarda eyni mövzuları müzakirə edilir və keçən il 4 regionda bu eyni mövzuları müzakirə elədi. Bu il bir region sayımız artıb, yəni 5 region olacaq və dediyim kimi çox aktual, həkimlər üçün maraqlı olan mövzuları onlarla müzakirə edəcək. Daha bir yenilik nədir? Biz artıq işçi qrupları qurduq. Regionlar üzrə işçi qrupumuz quruldu və bugün bu tədbirdə bu regionlar üzrə işçi qrupunun rəhbəri də iştirak edir. Biz istəyirik ki, regionlardakı həkimlərdən məlumat alaq. Onların buradakı problemləri nələrdir? Yerində onları necə həll eləmək olar? Bunları müzakirə edib, onun nəticəsində bizim aidiyyatı dövlət qurumlarla sıx təmaslarımız var, əlaqəmiz var, onlarla paylaşmaq. Məqsəd burada pediatrları birləşdirməkdir. Ən vacib də nihai məqsəd odur ki, burada bir regionda olan uşaqlar ən müasir tipdə nə yenilikləri varsa, onları bilən həkimlərlə təmas etsinlər və onlarla da müalicə protokolları, ən son müalicə protokolları tərtib edilsin və onlar tətbiq edilsin. Bunun üçün də təbii olaraq buradakı regionun inkişafı üçün həkimlərin təkmilləşdirilməsi vacibdir. Biz də hər dəfə çalışırıq regionlara gəldiyimiz zaman həkimlərlə müzakirələr aparaq, onlara bəzi mövzularla məruzələr edək. Amma əsas da məqsəd sadəcə o deyil. Burada nə problemlər var, biz onlara necə çarə ola bilər, onları tapaq. Azərbaycan Pediatriya Cəmiyyətinin İdarə Heyətinin üzvü Əkbər Quliyev tədbir iştirakçılarının aktivliyindən bəhs edib. Gördüyünüz kimi həkimlərin qatılımı da aktivdir. Biz artıq cəmiyyət olaraq regionlara daha çox ağırlıq veririk. Çünki oradakı həkimlər hər zaman mərkəzi şəhərlərdən fərqli olaraq diqqətdən biraz kənar qalırlar deyə çalışırıq yeni məlumatlar olunca paylaşaq. Həm onların belə deyək vasitəçi olaraq bir problemlərini mərkəzi səhiyyə qurumlarına çatdıraq. Çünki onlar çalışdığı şərtlər də kadrlar da yetməzliyini bilirik ki var. Çalışırıq onlara dəstək çıxaq və eyni zamanda da aktual mövzuları paylaşırıq. Həm bugünkü konfransımızda, ümumiyyətcə bu il planda tutduğumuz regional konfransların hamısında bildiyiniz kimi mövzular bəllidir. Artıq yəni həm neonatal mövzular, həm neonatologiya sahəsi üzrə, həm pediatriya sahəsi üzrə əhatə olunur. Və hal-hazırda bu konfransdan nə demək istəyərdim ki, həkimlər daha fəal olsunlar, yeniliklərə belə deyək, açıq olsunlar və biz də çalışdığımız qədər öz gücümüzü, öz bilgilərimizi əsirgəmirik. Yəni, həkimlərimizlə yenilikləri hər zaman paylaşırıq. Quba rayon Mərkəzi Xəstəxanasının Uşaq Xəstəlikləri Şöbəsinin müdürü Röya Sultanova konfransın regionlarda keçirilməsinin bölgə həkimləri üçün faydasından danışıb. Belə tədbirlərin təşkil olmasına görə təşəkkürümüzü bildiririk. Çox əhəmiyyətlidir bizim üçün bu tədbirlər. İstəyirik ki, davamlı olsun. Xatırladaq ki, Azərbaycan Pediatriya Cəmiyyətinin Quba-Qusar bölgəsində təşkil etdiyi bu tədbir 2024-cü il üçün nəzərdə tutulan ilk konfrans idi. Cəmiyyət ilin sonuna dək digər bölgələrdə daha 5 konfrans keçirməyi planlayır.